Aziz izleyicilerimiz, her vaktiniz hayırlı olsun. 17 Dekabr 2020'ci tarihte biz tərtər öyrü sayılı başlamamızla gəldi. Burada gelişimizin məqsədi odur ki, yəni Azərbaycanda 2020-ci ildə bu torpaqlarımız azad olunduğu gün ərazisində yəni tərtər öyrü sayılı kəndinin sakininin evinə yəni gördüyünüz kimi zəhmət olmasa operatör qardaşımızdan xahiş elə yəni ev baxa bilərsiniz. Hər bir tərəfində. Sinariyatdı, yəni 7 dənə yəni ev sakininin dediklərinə əsasən bu mənzilə yəni 7 dənə yəni sinariyat düşübdü. Gedər elə bir şəkildə baba orada. Ulu öndərimiz cənab prezidentimiz Heydər Əliyevin yəni foto şəkli həm bu evdədir. Baxa bilərsiniz, yəni həmin indi ev sakininlə biz əlaqə saxlayırıq. Zəhmət olmasa zəhmət olmasa özünüzü təqdim edərdiniz. Mən Malik Ağayarov, Qaytaran oğlu, Tərtər rayonu Səlavat kənd sakini. Mənim evimə dəyən ziyanı qardaşım, dövlətim, hökumətim dediyi qaydada eləməyiblər. Bərpa yazıblar. Sizdən də xahiş edirəm, baxın görün burada bərpalıq nəsə varsa onu eləsinlər. Bərpalıq deyil axı. Mən indi bu bərpa şifer yazıbdır. Bu şiferi mən hara bərkidim? Hara vururum. Yəni bu göz biz yəni görürük də, yəni sizin eviniz yəni bərbad günündədir. Bu ev yenidən tikilməlidir. Yəni bu işlə əlaqədar olaraq kənd soveti, yəni kənd icra nümayəndəsi, kənd bələdiyyəsi. Bələdiyyə kənddə görmür, görməmişəm. Kənd sovetdə bir dəfə gəlibdir burada yaz pozu işi ilə məşğul olanların bir yerdə görmüş. Sizə də bir sual verim. Qırmızı Aypara cəmiyyətindən gəliblərmi sizə? Müraciət olunub. Qırmızı Aypara cəmiyyətindən gəliblər, bir dəfə gəliblər və salam. Ondan başqa görməmişəm. Yəni əziz izləyicilərimiz baxın. Müharibə gedən vaxtı Tərtər rayonu Səhlaba kəndində, yəni bu bərbad günündədir. Baxın əziz izləyicilərimiz. Evin dam örtükləri yəni bərbad günündədir. Şəxsən götürüb pulunu verir, götürün həyatına salıb. Baxın. 2005-lərə aparaq yerimdə var. Bunun mən nəylə bərpa edirəm? Maraqlanan yoxdur. Yəni gördüyünüz kimi baxa bilərsiniz. Sinariyat raketi atılıb bu mənzilə. Ev sahibi yəni dediyinə əsasən 7 ədəd sinariyat raketi düşür. Baya da bilərsiniz. Bir göstərə də bilərəm. Bir bax bax bir dənəsən bax. Duyusu o deyə bax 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 oradadır. Baxın bura. Baxın əziz izləyicilərimiz. Bax bax burada mənim təmirxanamdır. Baxın. Bu təmirimdir. Üstünün dam örtüyünü, bax buranı, buraya bura düşürdüm. Görürsünüz. Sinariyyət gördüyünüz kimi, yəni bura düşürdüm. Götürüb, mənimi. Para salıb, onu 50 adam ora sala qoya bilmem. Düzdür, gəl yenə göstərə bilərəm. İki dənə tüp səngərimin ağzını, qabağına. Anama gəlibdi bura, anama buradan da çağırdıbdı nərmilərin qalığından. Bax biri ora çıxıb biri bura. Neçə oldu, üç oldu. Gəl bura, gəl bura. Bax bir yana ki dəyibdi, bax o divara. Bax bura dəyibdi. Yəni baxa bilərsiniz bu demək olar ki, yəni otaq bərbad günündədir. Baxa bilərsiniz, çənə də baxa bilərsiniz, yəni. Hər bir şeyə də bir bax. Evim baxa bilərsiniz, əziz izləyicilərimiz.
su diyor çıktı. Ya aşağı akıyor su yaşıyor. Pa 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 buradı. Neç oldu? Bir. Biri buradı. Ormanı bir çöllen bir çöllen üstüne başını götürürsünüz. Uşak güzeldi. Bak biri buradı. Bir de yorak. Bir tanesi de çıktı kardeşim. Biradını nasıl bıraktı? Bak bir tanesi de çıktı. Bak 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 bak. Görürsünüz. Ne bak bak. Gördünüz. Bir tanesi de çıktı bura. Yedi. Hala biri de düşün benim hayatım ayağımı. 8 tane demiyorlar ki buranın nermi düşürdü. Ben bu yaşlı. Bak bu evin üstünü ben kırık kırık var. Ben neter edeyim. Ve evde kalan, kalan eşyamı kime bir isteyeyim ben onu. Aziz izleyicilerimiz, indi ev yiyəsində biz yenidən bir müsahibə götürəcəyik. Yəni, həm şahiddir, həm də ki, müraciətdir. Buyurun, yəni sizin müraciətinizi eşidək. Mənim müraciətim odur ki, dövlətimizin, Ali Başkanlığın komandanınızı, mən Allah Taala'dan can sağlığı arzulayıram. Qalib dövlət kimi, qalib xalq kimi, mən yenə də baş əyirəm onun qarşısında, bu ev yenə qurbandır. Mən deyirəm ki, qalib xalq kimi. Amma odur ki, bir nəfər Tərtər rayonundan gəlib bizlə maraqlanan yoxdur. Qardaşım, mən Tərtər rayonun Sərabat kəndində məktəbdə məsulunlaşmışam. Mən yaxşı, gedim ki, mən nə deyim, dərdimi deyim ki, mənim yaxşı, 2 dənə toyuğum var, qazım qalıbdır. Onu hara aparım məsulunlaşdırım, gəlirəm, baxıram, gedirəm. Bunu kimə dərdimizi deyək? Deyəndə eşitmiş. Yenə də çox sağ olsun ki, Ali Başkomandamız, Cənab Prezidentimiz İlham Əliyev Azərbaycan xalqına yəni sevindirdi. İşğaldan azad olmuş torpaqlarımızı aldı. Ona canım vurdu. Şəhidlərimizin qanı yerdə qalmadı. İndi zərər dəyənmiş evlərə, ofislərə, idarələrə. Ali Başkomandamız, Cənab Prezidentimiz İlham Əliyev sağ olsun ki, yəni vətəndaşların qayğısında qalacaq və ən nəhayət əziz izləyicilərimiz, bir şeydə nəzərə çatırıq, buradan içərdə yəni çəkiliş eləyəcək biz. Baxın əziz izləyicilərimiz, buyurun baxa bilərsiniz. Bax, bura demək olar ki, mətbəxtdir. Sadəcə olaraq, baxın, təhlükəlidir. Hal-hazırda bu evdir, özündə də, indi də yaşamaq təhlükəlidir. Buyurun baxa bilərsiniz, evin yəni mətbəxin damı örtüyü bərbat günündədir. Buyurun, baxa bilərsiniz, əziz izləyicilərimiz. Yəni, burada... Bax, bu vəziyyətdə burada yaşamaq mümkündür. Bir maraqlanan yoxdur, qardaşım. Mən məktəbdə istəmirəm. Yəni, baxın, əziz izləyicilərimiz. Çadır versinlər. Yəni, ev hal-hazırda dam örtüyündən su... Yağan yağışın suyu yani eve içinde tökülmesin diye yani qablar qoyublar. Buyurun baka bilirsiniz. Eve bak suya. Bunu görə bilirsiniz əzizlərimiz. Sizin bu müraciətiniz, şikayətiniz və müraciətimiz lazımlı olan dövlət orqanlarına göndəriləcək. Yenə bildirirəm ki, çox sağ olsun ki, canı prezidentimiz. İnşallah Allah'ın köməyinə. Prezidentə canı qurban. Prezidentin icrasını qəbul edən yoxdur, icra edən yoxdur, qardaşım. Oldu, sizinlə əlaqə saxlayacağıq. Biz yenidən sizinlə biz olaraq informasiya presi və inform xəbər TV-nin müxbiri və Vahid Dövlət TV kanalının müxbiri Elşan Quliyev. Təşəkkürlər.